Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı siyasi şərhçi Gültəkin Hacıbəylidir. Gültək xanım, xoş gəlmiş studiyamıza. Təşəkkür edirəm dəvətinizə görə. Xoş gəlmişsiniz görmək bu studiyada. Gültək xanımla biz bugün Azərbaycan və beynəlxalq aləmdə Azərbaycanın imici haqda. Əsas da son baş verənlər barəsində danışacağıq. Elə başlayaq. Gültək xanım, Avropa Şurası Parlament Assambleyasının qış sessiyası keçirildi və burada Azərbaycana dair iki qətnamə ortalığa qoyuldu, amma bir qətnamə qəbul olundu, bir qətnamə qəbul olunmadı və bu da böyük səs-küyə səbəb oldu ki, Avropa Şurası yenidən Azərbaycana ikili standartlarla yanaşır. Bunlar barəsində fikrinizi öyrənmək istərdik. Buyurun. Təşəkkür edirəm sualınıza görə. Mən hesab edirəm ki, Avropa Şurası Parlament Assambleyasında baş verənlər Azərbaycan xarici siyasətinin son dönəm gündəminin əsas prioriteti, əsas mövzusu olmalıdır və bu gerçəkdən də belədir. Çünki bu hadisə təkcə AŞPA daxilində baş verən hadisə deyil, simptomatik bir hadisədir. Bütövlükdə Azərbaycanın ən həssas, ən ağrılı problemi olan Qarabağ probleminlə bağlı durumun nə dərəcədə kritik və həssas olduğunu ortaya qoyur. Haqlısınız, iki sənəd müzakirəyə çıxarılmışdı. Bu sənədlərdən biri Bosniya və Hersegovinadan olan deputat xanım Melissa Markovic tərəfindən hazırlanan deməli, Dağlıq Qarabağlı sərhəd bölgələrdə deməli, Azərbaycanlıların məqsədli şəkildə sudan məhrum edilməsi adlı sənəd idi. Sərsəng su anbarının deməli, qarşısının alınması, oradan su axınının qarşısının alınması və ətraf rayonlarda yaşayan insanların deməli, su ehtiyatlarından məhrum edilməsidir. Bu problemin nə dərəcədə həssas olduğunu mən yəni, ən yaxşı bilənlərdən biriyəm. Çünki mən 10 il müddətində həmin bölgədən olan Goranboy rayonundan millət vəkili seçilmişəm və insanların, konkret öz bölgəmin insanlarının, Goranboy, Tərtər, digər rayonların insanların, ətraf rayonların insanlarının həmin deməli, sərsəng su anbarının qarşısının alınmasına, oradan su axının qarşısının alınmasına nə qədər əziyyət çəkdiyinin, faktiki olaraq o suya həsrət qaldığının, təbii suya həsrət qaldığının və bu nəticəsində yalnız süni su varmaya, artezian su varmasının istifadə etməsinin şahid olmuşam. Bu da oradan da çox ciddi bir problemdir və sevindirici haldır ki, AŞPA-da belə bir sənəd qəbul edildi və həmin sənəddə həm də siyasi məqamlar öz yerini tapdı. Yəni, ərazilərin işğal olması faktı orada göstərildi. Sərsəngin eyni zamanda bütövlükdə Qarabağın nəzarət altında olması, Ermənistanın nəzarət altında olması faktı göstərildi. Bu, müsbət bir haldır və təqdir edilməlidir. İkinci sənəd, deməli, Böyük Britaniyadan olan millət vəkili Robert Walter tərəfindən hazırlanan, deməli, Azərbaycanın işğal olunmuş bölgələrində insan hüquqlarının vəziyyətinə dair sənəd idi. Bu, sırf siyasi sənəddir. Yəni, əgər birinci sənəd, belə deyək də, ekologiya, kənd təsərrüfatı və siyasi mövzuları əhatə edirsə, sosial mövzuları əhatə edirsə, bu, sırf siyasi sənəddir və siyasi və insan hüquqları prizmasından münasibətlərə qiymət verən, vəziyyətə qiymət verən bir sənəddir. Və hesab edirəm ki, ən prinsipial sənəddə bəs bu sənəd idi və bu sənədin qəbul edilməməsi Azərbaycan xarici siyasəti üçün artıq həyəcan təbilinin, sos siqnalının çalınması anlamını verir. Bəzi insanlar deyə bilər ki, Avropa Şurası Parlament Assambleyası Avropanın heç də ən nüfuzlu, ən mötəbər beynəlxalq təşkilatı deyil. Mən bu fikri səsləndirən insanlarla razıyam. Bəziləri deyə bilər ki, məsələn, Birləşmiş Millətlər Təşkilatının 4 mühüm qətnaməsinin qarşısında Avropa Parlamentinin Azərbaycanın ərazi bütövlüyünü deməli, tanıyan, Ermənistanı işğalçı kimi tanıyan, Ermənistanın işğal etdiyi Azərbaycan ərazilərini dərhal tərk etməsini tələb edən qətnamələrinin, sənədlərinin qarşılığında Avropa Şurasının özünün daha öncə 2005-ci ilin yanvar ayında qəbul etdiyi 14-16 sayılı məlum qətnamənin qarşılığında bu sənədin effekti bir o qədər də güclü olmaya bilər. Yəni, müəyyən dərəcədə gələcəkdə bu nöqsanlar aradan qaldırsa, biz bu effekti zəiflədə bilərik, yəni bu effekti söndürə bilərik. Ancaq burada bax, açar məsələ nədən ibarətdir? Bu, həyəcan təbili çalmaq üçün bir əsasdır.
Və bu sənəd niyə bu gün məhz Avropa Şurasında qəbul edildi? Axı Avropa Birliyi Azərbaycan ərazi bütövlüyünün işğal faktını imtina etmir, bu faktı tanımaqda davam edir. Avropanın aparıcı ölkəsi olan Almaniyanın Bundestagı bu məsələ ilə bağlı bir mənalı mövqe qoyub və mövqeyini dəyişmək niyyətində deyil. Amerika Birləşmiş Ştatlarında eyni mövqe var və mövqe dəyişməyib. Mövqe əvvəlki qədər sərtdir, bir mənalıdır və Azərbaycanın mənafelərinə xidmət edən mövqedir. Bəs nə üçün Azərbaycanın ən güclü olduğu, Azərbaycan lobbisinin ən güclü olduğu mötəbər beynəlxalq təşkilatda, Azərbaycan nümayəndə heyətinin ən güclü olduğu, yəni digər beynəlxalq təşkilatlarla müqayisədə Aşpada bizim nümayəndə heyətimiz həmişə daha güclü olub və lobbi fəaliyyətlərini həmişə daha uğurlu həyata keçirib. Bəs nə üçün bizim ən güclü olduğumuz belə bir təşkilatda biz bugün məğlubiyyətlə üzləşdik. Maraqlı bax, məsələdir. Bax, bu məsələyə dair mən elə sizə sual vermək istəyirdim. Çünki bu, birincisi, ATƏT Minsk qrupunun həmsədr ölkələri Avropa Şurası Parlament Asambleyasına müraciət etmişdilər ki, Bəli. Bir növ bizim işimizə qarışmayır. Bəli. Bundan başqa, eyni zamanda bu qətnamə qəbul olunmadığı üçün Xarici İşlər Nazirliyini qınayanlar oldu Bəli. Ki, onlar burada çox az iş görüblər bununla bağlı Bəli. Bu qətnamənin qəbul olunması üçün və hətta onu da misal gətirdilər ki, Ermənistan tərəfi bu qətnamənin qəbul olunmaması üçün bir çox ölkələrlə danışıqlara gedib. Xarici İşlər Nazirliyi isə belə bir açıqlama verdi ki, əslində iki qətnamənin eyni gündə təqdim olunması belə deyək, asambleyanın işinin özünün səhv olduğunu göstərir və yaxud da ki, oradakı üzvlərimizin düzgün məsələyə yanaşmadığını göstərir. Nə baş verir? Doğrudan mı Xarici İşlər Nazirliyi ümumiyyətlə belə əlaqəsiz iş görmüşdülər bu məsələdə? Bu çox prinsipial məsələ olduğu üçün mən burada detallar üzərində daha çox dayanacağam. Birincisi, Xarici İşlər Nazirliyinin Azərbaycan nümayəndə heyətinə iradı əsassız iraddır. Çünki sesiyanın gündəliyini nümayəndə heyətləri təsdiq etmir. Onlar daha doğrusu təsdiq edirlər, ancaq müəyyənləşdirmirlər. Və Azərbaycan nümayəndə heyətinin orada deməli müzakirələri fərqli günlərə salmaq imkanları kifayət qədər məhdududur. Yəni, bilavasitə Asambleyanın katibliyi var və katiblik hansı məsələnin hansı gündə müzakirə edilməsini müəyyənləşdirir və ayrıca götürmüş bir nümayəndə heyətinin buna müdaxilə etmək imkanları kifayət qədər məhduddur. Bu baxımdan nümayəndə heyətimizə Xarici İşlər Nazirinin səslətdirdiyi irad əsassız iraddır. Ancaq digər tərəfdən Xarici İşlər Nazirliyinin özünü də bu məsələdə qınamaq, yəni bilavasitə bu məsələnin qəbul edilməsinin məsuliyyətini tam şəkildə Azərbaycan Xarici İşlər Nazirliyinin üzərinə atmaq da düzgün deyil. Bu məsələdə Azərbaycanın mövqelərindən geri çəkilməsində, daha doğrusu mövqelərini itirməsində, müəyyən kiçik də olsa məğlubiyyətlə uğramasında hər kəsin öz məsuliyyət payı var. Həm nümayəndə heyətimizin üzvlərinin məsuliyyət payı var, həm Xarici İşlər Nazirliyinin məsuliyyət payı var. Ancaq daha böyük məsuliyyət sözsüz ki, nümayəndə heyətini yönəldən, Xarici İşlər Nazirliyini yönəldən Prezident Administrasiyasının məsuliyyətidir. Çünki bu qəbildən olan qərarlar daha yüksək səviyyədə qəbul edilir. Hansı qərarlardan söhbət gedir? Mən indi o qərarların üzərinə gəlirəm. Siz haqlı olaraq qeyd etdiniz ki, ATƏT bəyanatla çıxış etdi. ATƏT-in Minsk qrupu həmsədirləri, deməli, müzakirələri Azərbaycanın daxil işinə, üzr istəyirəm, ATƏT-in Minsk qrupunun mandatına müdaxilə hesab etdilər və bu baxımdan Avropa Şurasının bu mandatda müdaxilədən imtinaya çağırdılar, bunun yolu verilməz olduğunu qeyd etdilər. Mən sizin nəzərinizə başqa bir arqumenti təqdim edəcəm. 2005-ci ildə 14-16 saylı məlum qətnam qəbul edərkən məyər ATƏT-in Minsk qrupu fəaliyyətdə deyildimi və ATƏT-in Minsk qrupunun həmsədirləri ATƏT-in Minsk qrupuna Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası tərəfindən həmin mandat verilməmişdim. Yəni bu mandat daha öncə 90-cı illərin əvvəllərində verilib Minsk qrupuna və məhz buna görə də nə üçün bu indi Minsk qrupunun mövqeyi daha həlledici oldu, daha təsirli oldu? Bu, sadəcə bir fakta görə baş verdi. Ona görə baş verdi ki, bu dəfə Minsk qrupunun həmsədirləri arasında Rusiyanın səsi daha çox eşidildi və həmişə Azərbaycanın ərazi bütövlüyünə daha həssas yanaşan Amerika Birləşmiş Ştatları daha çox layiqlik nümayiş etdirdi. Fransa, Avropa Birliyini təmsil edən Minsk qrupunda Fransa daha çox layiqlik nümayişini təmsil etdirdi və belə bir xorda Rusiyanın səsi, Rusiyanın etirazı daha çox hiss edildi. Və nəhayət, və indi həmin o açar suala bir daha qayıdırıq, bəs nə üçün bu dəfə Amerika Birləşmiş Ştatları və Fransa
Rusiyaya o imkanı verdilər ki, Rusiyanın Minsk qrupunun həm sədri olan deməli nümayəndəsi daha gür səslə Avropa Şurasını qınadı. Avropa Şurası Parlament Assambleyasını Minsk qrupunu daxil işlərinə qarışmamağa çağırdı və digər həmsədrlər də bu yanaşmanı deməli susqunluqla qarşıladılar. Yəni maraqlı etiraz sualdır. Etmədilər. Maraqlı sualdır. Və nəzərinizə çatdırmaq istəyirəm ki, Aşbada bu sənədlər hazırlanarkən ilk etiraz hardan gəlmişdi? İlk etiraz da Rusiya nümayəndə heyətindən gəlmişdi. Yəni Rusiya nümayəndə heyətinin Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri bu sənədin qəbul edilməsinin yol verilməz olduğunu və bunun ATƏT-in deməli Minsk qrupunun mandatına müdaxilə olduğunu bildirmişdi. Daha sonra etiraz hardan gəldi? Etiraz Rusiya Xarici İşlər Nazirliyindən gəldi. Rusiya Xarici İşlər Nazirliyi bu məsələyə çox açıq və kəskin etirazını bildirdi və Avropa Şurasını belə deyək də yumşaq deyək ki, öz işlərindən məşğul olmağa göndərdi, istiqamətləndirdi. Yəni çox kifayət qədər hətta bəzi hallarda biraz qeyri-diplomatik bir sərt bir münasibət və bunun fonunda Avropa Birliyi Amerika loyallıq nümayiş etdirdi. Və bunun səbəbi nədir? Bunun səbəbi Azərbaycan xarici siyasətinin özündə axtarmaq lazımdır. Azərbaycan nümayəndə heyəti vaxtıyla, yəni bu ilin bir neçə ay öncə, yəni ötən il Avropa Şurası Parlament Assambleyasında deməli Krımı işğal etmiş Rusiyanın səs vermə hüququndan sırf bu işğal faktına görə səs vermə hüququndan xeyir neytral qalmamışdı. Səs vermə hüququndan məhrum olunması ilə bağlı sənəd müzakirəyə çıxarılarkən, yəni Rusiya faktiki olaraq Krımın işğalına görə cəzalandırılarkən Azərbaycan nümayəndə heyəti tam tərkibdə həm Yeni Azərbaycan Partiyasını təmsil edən deputatlar, həm bir tərəf deputatlar, həm belə deyək də müxalifəti dırnarası təmsil edən deputatlar tam tərkibdə Rusiyanın Rusiyanın mövqelərinin lehinə, Ukraynanın Krımın mənafelərinin əleyhinə səs vermişdilər. İndi gəlin öz-özümüzə sual verək. Necə olur ki, Azərbaycan özünə münasibətdə, Dağlıq Qarabağ məsələsinə münasibətdə, işğal olmuş öz ərazilərinə münasibətdə Avropa Şurası Parlament Assambleyasından haqqın yanında olmağı tələb edir, işğalçını qınamağı tələb edir, ancaq Krım məsələsinə münasibətdə aqressorun, işğalçının yanında olmağı dəstəkləyir, olur və haqqı müdafiə etmir. Özdə, sizcə bu rəqəmlərə görə cəmi 4 səs çatmayıb. Aha. Və o məsələyə də toxunacağım. Azərbaycan nümayəndə heyəti bir də deyirəm. Yəni formal baxımından yekcins deyil. Orada bir tərəfləri nümayəndələri var, müxalifət nümayəndələri var və Avropa Şurası bu insanları belə qəbul edib. Yəni formal baxımdan müxalifət heç olmasa səs vermə zamanı Azərbaycan hakimiyyəti nümayəndə heyətinin tərkibində olan bir tərəflərə və müxalifətdən olan millət vəkillərinə fərqli mövqeyə yanaşmaq imkanı tanımalı idi və bunu onların müstəqil mövqeyi ilə hansısa bir formada əsaslandırmalı idi ki, bu gün Avropa Şurasında biz bu qədər acınacaqlı bir vəziyyətlə üzləşməyək. Bilirsiniz, biz beynəlxalq təşkilatları hansı ikili standartlarda ittiham edirik ki, özümüz ərazilərimizin işğal edilməsində faktiki aparıcı rol oynamış Rusiya sığınırıq, strateji seçimimizi Rusiya tərəf edirik, Rusiya meyillənirik, Rusiyanın mövqelərini Avropa Şurasında açıq şəkildə müdafiə edirik, səs vermədə onu dəstəkləyirik və bundan sonra Avropa Şurası Parlament Assambleyasından eyni zamanda Qərbdən Azərbaycanın ərazi bütövlüyü məsələsində dəstək istəyirik. Axı bunun özü riyakarlıqdır. Və bilirsiniz, insanın istər fərd olsun, insan individ olsun, istər dövlət olsun, mövqe açıq olmalıdır. Burada açıq mövqe var. Ya sən işğalçının tərəfindəsən, zorakılığın tərəfindəsən, zoru müdafiə edirsən, ya sən haqqın tərəfindəsən, beynəlxalq hüququnun tərəfindəsən, işğala məruz qalan, haqqı tapdalanı müdafiə edirsən. Yəni, Dağlıq Qarabağ məsələsində mən deməli, işğalçının əleyhinəyəm, haqqı müdafiə edirəm, Krım məsələsində isə mən
işğalçını dəstəkləyirəm, haqqı müdafiə edirəm. Belə mövqe mümkündür, o qəbul edilməzdir və məhz buna görə də Azərbaycan bugün Avropa Şurasında özünün yanlış mövqeyinin bədəlini ödədi. Səs vermə məsələsinə gəlincə, sizin nəzərinizə çatdırmaq istəyirəm. Görün, Azərbaycan hansı təşkilatda, özünün ən güclü olduğu təşkilatda, nümayəndə heyətinin ən güclü olduğu, lobi fəaliyyətinin ən güclü olduğu təşkilatda uduzdu və hansı məqamda uduzdu? Ermənistana ən böyük dəstək verən Rusiya Federasiyasının səs vermə hüququndan məhrum olduğu bir vəziyyətdə. Rusiyanın Ermənistana deməli, dəstəyi olmadığı bir şəraitdə və üstə gəl, Azərbaycanın Avropa Şurasındakı əsas lobbisti Pedro Agramont'un Avropa Şurası Parlament Assambleyasının sədri seçildiyi bir məqamda. Bu məsələdir. Bütün bunlar onu deməyə əsas verir ki, bu Avropa Şurası Parlament Assambleyasının sadəcə qərarı, bu Avropa siyasi dairələrinin qərarıdır. Bu, bütövlükdə Avropanın, Azərbaycanın Krımla bağlı səs vermədə yanlış mövqeyinə görə verilən bir cəzadır. Və digər qətnamə ilə bağlı Avropa Şurası ona görə Azərbaycanı dəstəklədi ki, yenə də qapını açıq saxladı. Yenə də Azərbaycana münasibətdə, bəli, jest etdi, halbuki həmin səs vermədə də Azərbaycan əleyhinə səs verə bilərdilər. Yenə də jest etdi və yenə də qapını açıq saxladı. Yetər ki, Azərbaycan yəni vaxtı ilə atdığı adımın yanlış olduğunu anlasın və ən azı Qarabağın taleyinə görə, ən azı özünün ərazi bütövlüyü probleminə görə düzgün siyasi mövqedən çıxış etsin. Agramont'un sədr seçilməsinə bağlı bir qədər sonra soruşacağam sizdən, amma indi istəyirəm ki, bu elə qətnamələr barəsində danışaq. Elxan Süleymanov, Avcıyanın rəhbəri, ötən gün ölkə telekanallarının birində olan verilişdə həmin bu məsələ ilə bağlı Azərbaycanın qeyri-hökumət təşkilatlarını qınadı ki, daha doğrusu, onlar düzgün lobçilik fəaliyyəti aparmıqlar, ümumiyyətlə lobçilik fəaliyyəti aparmıqlar və bunun nəticəsində həmin qətnamə qəbul olunmadı. Maraqlı məsələlərdən də biri budur. Bəzi qeytiyyələr, belə deyək, qərb yönümlü qeytiyyələr sıradan çıxarıldı, rəhbərləri həbsə atıldı, özünüz də bilirsiniz. Amma Azərbaycanın, belə deyək, qeytiyyə şurası var. Bəli. Prezidentin yanında qeytiyyələrə dövlət dəstəyə şurası var və oradan xeyli pullar ayrılır. Bəs onda bunlar bu pullar niyə ayrılırlar ki? Bunların heç bir iş görməyəcəkdilərsə, niyə ayrılır ki bu pullar? Çox haqlı sualdır. Ancaq mənə elə gəlir ki, o sualı daha çox Azay Quliyevi ünvanlamaq lazımdır. Həmin şuranın sədrini ünvanlamaq lazımdır. Hər il... Erməni-pərəst adıyla yönümlü təşkilatların sədrləri həbs olunur. Hər il həmin şuraya böyük miqdarda pullar ayrılır və hər ildə müstəqil media o pulları alanların siyahısını araşdırır, tapır. Bu insanların əksəriyyəti QHT-lər Dəstək Şurasının rəhbərliyinə yaxın insanlardır, bəziləri qohumluq əlaqələr münasibətlərində olan insanlardır. Yəni, mən də mediyadan bu barədə oxuyuram. Bu insanların arasında millət vəkillərinin böyük çəkisi var və demək olar ki, ildən elə millət vəkillər var ki, davamlı surətdə yəni, bu Dəstək Şurasından olsun, etiraz eləmirik. Olsun, yəni, amma ancaq, bir iş görsün. Ancaq o işlərin effekti sıfıra bərabərdir. Yəni, o şuranın fəaliyyətinin, mən beynəlxalq səviyyədə fəaliyyətinin bugünə qədər nəticəsini görməmişəm. Azərbaycanı mənafiələrinə xidmət edən, doğrudan da Azərbaycanın problemlərini dünya səviyyəsində işıqlandıran, dünyaya çatdıra bilən, dünyanın qəbul etdiyi tərzdə, dünyanın anladığı dildə dünyaya çatdıra bilən qeyri-hökumət təşkilatlarımızın demək olar ki, hamısı, bugün hesabları dondurulub, ölkədən qovulub və ya onun beynəlxalq təşkilatlarının rəhbərləri həbsdədir və ya məcburi deməli, mühacirətdədir və belə olan halda ortada Qongo deyilən, yəni dövlətdən maliyyələşən və faktiki olaraq işi ancaq pul yeməkdən, rahat pul mənimsəməkdən ibarət olan beynəlxalq təşkilatlar, qeyri-hökumət təşkilatları ortadadır, onlar da iş görmürlər. Yəni, bu baxımdan Elxan Süleymanovun dediklərində həqiqət var. Ancaq həqiqət həm də oradadır ki, vaxtı ilə real iş görən təşkilatlar dağıdılanda, vətəndaş cəmiyyəti pərən-pərən salınanda, məhv ediləndə, vətəndaş cəmiyyətinin ən ləyaqətli nümayəndələri, İntiqam Əliyev kimi insan həbsə atılanda, digərləri, Rəsul Cəfərov həbsə atılanda, Leyla Yunus həbsə atılanda, digər vətəndaş cəmiyyətinin... İlqar Məmmədov Avropa Şurası Parlament Assambleyası... İlqar Məmmədov Avropa Şurası Parlament Avropa Şurasının işçisidir. Yəni, bu Avropa Şurasından maliyyələşən bir quruma rəhbərliyi edir və Azərbaycanda Avropa Şurası evinin, məktəbinin yaradıcısıdır.
Təcə İsmailova, Azərbaycanlı jurnalist bütün dünya mediasında Azərbaycanla bağlı həqiqətləri dünyaya çatdırırdı. Xədicə İsmailın ümumiyyətlə Dağlıq Qarabağ məsələsinin işıqlandırılmasında, qaçqınlar probleminin işıqlandırılmasında, hətta Güney Azərbaycan probleminin işıqlandırılmasında belə rolu misilsizdir və bir çox beynəlxalq təşkilatlar Xədicə xanımın məlumatları əsasında Azərbaycanlıların hüquqlarının pozulmasından bağlı informasiya alırdılar və fikir formalaşırdılar. Bugün Xədicə həbsdədir. Bugün Xədicəyə qarşı absurd və gülünc ittihamlar irəli sürülüb və Rəsul Cəfərovu, Xədicəni və s. digərlərini Amerika vergi ödəyicilərinin pulunu israf etməkdə və s. Eyni zamanda Anar aidiyyəti yoxdur. Aidiyyəti yoxdur. Biz Anar Məmmətlini unutma bilmərik. Anar Məmmətli Azərbaycanı dünya səviyyəsində tanıdan nüfuzlu bir QHT rəhbəridir və Vaclav Havel mükafatını aldı həbsdə olan. Bu insanlar, yəni hər biri hər birinin adı Avropada bir belə deyək də bir ləyaqət timsalı olan, bir brend olan, bir sözün yaxşı mənasında brend olan bir qeyri-hökumət təşkilatları rəhbərlərini həbsə atırıq və digərlərinin fəaliyyətini məhdudlaşdırırıq. Onları məcbur edirik ki, ölkədən çıxsınlar, ölkədən həbsdən başlarını götürüb keçsinlər. Leyla Əliyeva hardadır? Azərbaycanın ən nüfuzlu, ən samballı, ən belə deyək də savadlı qeyri-hökumət təşkilat rəhbərlərindən biridir. Bugün Leyla xanım məcburdur ki, Azərbaycandan uzaqlarda sığınacaq tapsın və bu müddətin başa çatmasını gözləsin. Niyə belə insanları, Zöhrab İsmail hardadır, digərlər Emin hardadır, Hüseynov. Emin Hüseynov hardadır. Emin Hüseynovun ümumiyyətlə başına gətirilənlər bir... Macera filminin senarisidir. Bəli. Yəni, bütün bunlar, bunun nəticəsində təbii ki, və bütün bu sektor dağıdandan sonra, vətəndaş cəmiyyətini məhv edəndən sonra sən təbii ki, Qongo təşkilatlardan başqa şey tələb edə bilməzsən. Ancaq ədalət naminə sonda bu söhbətimizə yekun vuraraq onu da demək istəyirəm ki, Avropa Şurasında, Avropa Şurasının Parlament Assambleyasında son qərar, yəni Azərbaycanı dəstəkləməmək qərarı, bu bir siyasi qərar idi və hətta inandırım sizi Azərbaycan tərəfindən qeyri-hökumət təşkilatları müəyyən addımlar atıb bu prosesin qarşısını almaq istəsəydilər belə, bu alınmayacaqdı. Çünki bir daha deyirəm ki, bu təşkilat çərçivəsində, yəni mövqelərdə bu qədər ikili standartları Avropa Şurası heç bir halda həzm edə bilməz. Bu, onun özünə hörmətsizlik olardı, özünün prinsiplərinə hörmətsizlik ola bilərdi. Bütün dünya bilir ki, Kırım işğal olunub və bütün dünya bilir ki, Dağlıq Qarabağ işğal olunub. Sən Dağlıq Qarabağı işğal etdiyinə görə Ermənistanı ittiham edib, amma Kırım işğal etdiyinə görə Rusiyanı dəstəkləyə bilməzsən. Bu, belə prinsipsizlik təbii ki, cəzalandırılmalı idi və cəzalandırılmalı. Aqramut məsələsi. Düzdür, bu məsələni mən ürək ağrısı ilə deyirəm, çox böyük ürək ağrısı ilə deyirəm. Çünki nəticə itibarilə o dəyən zərbələr millət olaraq, xalq olaraq hər birimizin üzərinə dəyir və başqa məsələ olsaydı, bəlkə bu qədər bizi yandırmazdı. Çünki bu Dağlıq Qarabağa dəyir, bu Azərbaycanın ərazi bütövlüyünə dəyir. Mən bunu ürək ağrısı ilə deyirəm, amma bir daha altını çizib deyirəm ki, biz nə qədər ki, yanlış siyasətimizi davam etdirəcəyik. Bax, bu zərbələri bundan sonra daha da çox olacaq. Aqramut məsələsi, Aqramut, belə deyək, Avropa Şurası Parlament Assambleyasında belə bir mənalı xarakterə və yaxud imicə malik insan deyil, onun adı bir çox, belə deyək, korrupsiya, güngül korrupsiya məsələlərində hallanır. Kürü diplomatiyası kimi məsələlərdə. Onu siz müəyyənləşdirmişsiniz dərəcəsini. Yəni, əlimizdə fakt yoxdur. Amma kürü diplomatiyasında onun adının keçdiyi var idi. Və eyni zamanda Aqramut, belə deyək, Azərbaycan pərəst və yaxud da ki, hakimiyyət pərəst, Azərbaycan hakimiyyəti pərəst kimi tanınır. Onun indi sədr olması Azərbaycan ölkə üçün xeyirli olacaq, yoxsa daha çox ziyanı olacaq bunun? Dünya siyasətində, bölgə siyasətində çox həll edici bir mərhələni yaşayırıq və belə olan halda qərarların təsiri qərarların qəbulu böyük güclər tərəfindən yəni qəbul edilən bir prosedurdur, bir haldır. Və bu baxımdan ayrı-ayrı fərdlərin prosesə əsaslı şəkildə müdaxilə eləmək imkanları məhduddur. Təbii ki, Pedro Aqramunt hansısa bir formada Azərbaycan nümayəndəyətinə dəstək verə bilər, Azərbaycan hakimiyyətinin mövqelərini hansısa bir şəkildə dəstəkləməyə çalışa bilər və müəyyən xırda reveranslar edə bilər Azərbaycan hakimiyyətinə.
Ancaq bu dəfə olduğu kimi, baxmayaraq ki, Aqramın sədri seçildiyi bir sessiyada Azərbaycanla bağlı bu qədər xoşa gəlməz və arzu olunmaz bir məqam yaşandı, hal yaşandı. Mən düşünmürəm ki, bu Pedro Aqramın prezident seçilməyi Azərbaycan, Avropa Şurasının Azərbaycana münasibətdə prinsipal mövqelərindən çəkilməsinə gətirib çıxaracaq. Siz bilirsiniz ki, Avropa Şurasında kimin rəhbəri olmasına nasıl olmayaraq, bu bir vahid mexanizmdir və Avropanın bu möhtəbər insan hüquqları təşkilatı, əgər siyasi qərar varsa, bir anın içində o proseslər tənzimlənir, təşkil edilir və nəticə ortaya qoyulur. Mən xatırlatmaq istəyirəm ki, ötən il yayda Azərbaycanla bağlı məlum qətnamə necə qəbul edildi. Yəni, gözlənilməz bir halda o qədər sərt, o qədər açıq şəkildə bir qətnamə qəbul edildi və açığı bizim nümayəndə heyətimiz üçün də gözlənilməz oldu. Çünki siyasi qərar var idi və bu qətnamə qəbul edilməli idi. İndi də əgər Azərbaycanla bağlı siyasi qərar, yəni bu məsələdə də, Dağlıq Qarabağ məsələsində də siyasi qərar oldu və Azərbaycana yanlış siyasətinin acısını dadırmağı qərarını verdilər və bunu da etdilər. Bundan sonra əgər Avropa siyasi kularlarında deməli, Azərbaycanla bağlı qərarlar, vahid qərarlar qəbul edəcəksə, Pedro Aqramont o qərarların əngəllənməsində heç bir rol oynamayacaq. Bir daha onu qeyd eləmək istəyirəm ki, Avropa Şurası bir digər qətnaməni qəbul etməklə Azərbaycana qarşı bir jest etdiyini, Azərbaycana o qarşı münasibətdə xoş görülü olduğunu ifadə etdi. Eyni zamanda həmin sessiya müddətində ilk dəfə olaraq Azərbaycan nümayəndə heyətinin üzvü Sahibə xanım Qafarova deməli, Miqrasiya Komitəsinin sədri seçildi. Yəni, bugünə qədər komitə sədri Azərbaycan nümayəndə heyətindən olmamışdı. Bu jestdir. Təbii ki, bu prosesi Avropa Şurasının rəhbərliyi istəsəydi, anında canlı əngəlləyərdi, prosesin qarşısına alardı. Ancaq bunu etmədilər. Bu jestdir. Bir tərəfdən Azərbaycana atdığı addımın, vaxtılı atdığı addımın yanlış olduğunu anladılar. Amma digər tərəfdən eyni zamanda dost əlini uzadırlar və bildirirlər ki, bizim Azərbaycana qarşı münasibətimiz xoşgörülü münasibətdir, səmimi münasibətdir. Yetər ki, siz də bizə münasibətdə səmimi olun və ikili standartlardan yanaşmayın. Avropa Şurasında Azərbaycanın adı bir dəfə də bu günlərdə yaxşı halda səslənməyən məsələlərdən biri də bu oldu ki, İlqar Məmmədov məsələsi. Yenidən gündəmə gəldi, Torbjörn Jagland və bunu tribunadan səsləndirdi ki, Azərbaycan hələ də bu İlqar Məmmədov haqqında qərar olsa da onu azadla buraxmayıb və xüsusi komissiya, araşdırıcı komissiya göndərmək niyyətindədir Azərbaycana. Bəlkə bundan sonra Azərbaycan hakimiyyəti İlqar Məmmədovla bağlı hansısa bir addım atar ki, yəni bu ilk dəfə bu komissiya Azərbaycana gəlməsin. Yəni ölkələrdən ilk dəfə Azərbaycana gələcək bu komissiya. Nə düşünürsünüz? Ümumiyyətlə siyasi məhbuslarla bağlı məsələ, o cümlədən xüsusilə də İlqar Məmmədovla bağlı məsələ o qədər absurd, o qədər mənasız bir problemdir və sadəcə olaraq mən Azərbaycan hakimiyyətinin, Azərbaycan siyasi rəhbərliyinin bu problemi həll etməməklə özünün nə dərəcədə dərin bir uçuruma yuvarladığını anlamamasını anlaya bilmirəm. Yəni, bu insanların azadlığa buraxılmamasının qarşılığında deməli, Amerika Birləşmiş Ştatlarının Konqresi Azərbaycana qarşı sanksiya qanunu qəbul etməyə hazırlaşır və bundan sonra təsəvvür edin ki, bugün artıq sanksiyalarsız, yəni iki devalvasiya nəticəsində belə deyək də, iflas həddinə çatmış Azərbaycan iqtisadiyyatı cüzi sanksiyalardan sonra hansı vəziyyətə düşə bilər. Yəni bunu təsəvvür eləmək belə mümkün deyil və mən bu təsəvvür eləyəndə belə çətinlik çəkirəm və deməli, ağır hisslər yaşayıram. İndi təsəvvür edin, o sanksiyalar olacaq və ölkəmiz hansı reallıqlarla üz-üzə qalacaq. İlqar Məmmədov niyə azad olunmur? İlqar Məmmədovla bağlı bu şəxs Avropa Şurası Parlament Assambleyasının, Avropa Şurasının rəsmi işçisidir. Avropa Məktəbinin rəhbəridir. İlqar Məmmədovun Azərbaycandakı fəaliyyəti yalnız və yalnız Azərbaycan dövlətinin, Azərbaycan deməli, xalqının, o cümlədən Azərbaycan hakimiyyətinin mənafiyinə xidmət edib. Bu, Azərbaycanda sağlam, normal bir cəmiyyət yetişdirilməsinə xidmət edib, yeni gəncliyin yetişdirilməsinə xidmət edib və Avropa dəyərlərinə köklənən, insan hüquqlarına hörmətlə yanaşan bir yeni nəslin yetişdirilməsinə xidmət edən bir məktəbin yaradıcısı olub bu insan. Haqsız yerə həbs olunub Tofiq Yaqublu ilə birlikdə yalnız 10 dəqiqə İsmailada olduğu üçün İsmaila hadisələrinin təşkilatçısı kimi ittiham olunub və bunun nəticəsində Avropa Məhkəməsi onunla bağlı qərar verib. Bu qərarda ilk dəfə olaraq konvensiyanın 18-ci maddəsini tətbiq edib və İlqar Məmmədovun dərhal qeyri-şərtsiz azad olunmasını tələb edib. Azərbaycan hakimiyyəti bu tələbi eşitməyib. Bunun ardınca Avropa Şurası Nazirlər Komitəsi 5 dəfə ard-ardına İlqar Məmmədovun azadlığa buraxılması ilə bağlı Azərbaycan hakimiyyətinə müraciət edib.
5 dəfə, təsəvvür edirsinizmi? Mənə elə gəlir ki, Avropa Şurası Nazirlər Komitəsinin tarixində mən indi dəqiq öyrənməmişəm bu tarixi praktikanı, amma mənə elə gəlir praktikada belə bir hal olmayıb ki, Avropa Məhkəməsinin qərarının icra olunmaması ilə bağlı, bir insanın azadlığa buraxılmaması ilə bağlı 5 qərar olsun və nəhayət Avropa Şurasının baş katibi Torbjørn Jagland konvensiyanın 52-ci maddəsini ona verdiyi hüquqdan istifadə edərək, deməli öz nümayəndəsini göndərir Azərbaycana və bu məsələni. Bu da onun mandat dövründə ilk dəfə. Bəli, ilk dəfədir. Ümumiyyətlə nadir hallarda 52-ci maddə Avropa Şurasının baş katibinə belə bir deməli səlahiyyəti verir, ancaq çox nadir hallarda bu səlahiyyətdən istifadə olunur. Ancaq Yaqlın da mandatı dövründə ilk dəfədir ki, ölkəyə Məsihdar Məmmədovla bağlı nümayəndə heyəti göndərilir və soruşulur ki, problem nədədir? Yəni İlqar Məmmədov yəni azadlığa çıxan kimi atom silahından istifadə edəcəkmi ya yəni Azərbaycanı darmadağın problem nədədir ki, ölkə özünün imicini bu qədər bərbad bir vəziyyətə salmağın hesabına, bu qədər çətin bir duruma salmağın hesabına bir şəxsin özü kifayət qədər mədəni, tolerant, sivil bir insanın, savadlı, ziyalı bir insanın azadlığa çıxmasını əngəlləyir. Əlbəttə bu, yəni bu sualların cavabına mən bu suallara cavab verməkdə acizəm və sadəcə olaraq qeyri-adekvatlıq hissindən, reallıq hissini itirməkdən doğan bir nəticədir. Yəni görünür Azərbaycan hakimiyyəti ətrafında nələrin baş verdiyini, ölkədə nələrin baş verdiyini, dünyada nələrin baş verdiyini adekvat şəkildə dəyərləndirməyə bacarmır. Amma bir məsələ də var, bir qədər kənardan da baxaq bu məsələlərə. Bu proseslərin baş verdiyi bir anda qətnamənin ikisindən birinin qəbul olunduğu, eyni zamanda İlqar Məmmədovun azad olunmaması ilə bağlı Azərbaycanın adı mənfi rəylərdə səslənir. Eyni zamanda bu günlərdə beynəlxalq hüquq müdafiə təşkilatları bir-bir hesabatlarını təqdim edirlər və bu hesabatlarda da Azərbaycan heç də yaxşı yerlərdə deyil. Bəli. Freedom House təşkilatının hesabatına görə Azərbaycan yenə də qeyri-azad ölkədir. Transparency International təşkilatının hesabatına görə Azərbaycan yenə də korrupsiya halına görə 119-cu yerdə səhv eləmirəmsə qərarlaşıb və digər hesabatlar da var və hamısı üst-üstə gəlir. Eyni vaxtda belə deyək, Azərbaycana sanki hamısı Azərbaycanın üstünə gəlir. Bu bir qədər şübhə doğurmur ki, bəlkə Azərbaycanı nə hansısa bir təzyiq etmək istəyirlər. Mən bu fikrlə razı deyiləm, çünki nə Freedom House, nə International Transparency təşkilatı ilk dəfə olaraq bu hesabatını yayımlamır. Bəli. Hər il bu hesabatlar yayımlanır. Məsələn, hətta siz ötən ilə müqayisə etsəz, görərsiniz ki, International Transparency təşkilatının hesabatında ötən il Azərbaycan 7 pillə daha arxadaydı, 126-cı yerdə idi. İndi həmin hesabatın əhatə etdiyi ölkələrin sayı azalıb və bu azalmaya görə də Azərbaycan nisbətən 7 pillə yuxarı qalxıb, yəni yaxşılaşdırıb vəziyyətini. 168 ölkə arasında Azərbaycan hal-hazırda 119-cu yerdədir. Sadəcə müqayisə üçün onu deyim ki, Gürcüstan 48-ci yerdə qərar tutub, Ermənistan isə 95-ci yerdədir. Yəni hər iki Azərbaycan Rusiya ilə, Sierra Leone ilə və Qviana ilə eyni yerdədir. Səhv etməsə Azərbaycandan sonra Qvatemala gəlir. Yəni təsəvvür edirsiniz də bizi hakimiyyətimiz, hörmətli hakimiyyətimiz hansı bir çevrəyə salıb, hansı bir əhatəyə salıb. Amma hesabatları və eyni zamanda təşkilatları ciddi qəbul etmədiklərini söyləyirlər. Çox şey söyləyə bilərlər, ancaq yəni dünya ictimaiyyəti həmin təşkilatların hesabatlarını kifayət qədər mötəbər hesabatlar kimi qəbul edir. Mən sadəcə onu demək istəyirəm ki, Azərbaycana təzyiq var argumentini düzgün hesab etmirəm. İldən ilə açıqlanan hesabatlardır. Məsələn, Freedom House təşkilatının hesabatına gələk, doğrudan ölkəm adına mən utanıram. Yəni o hesabatları oxuyanda Freedom House ölkələrdə demokratiya indeksini, deməli siyasi hüquqların və deməli sivil hüquqların, mülki hüquqların dəyərləndirilməsini 0 və 7 bal arasında aparır. Yəni ən yaxşı göstərici 0, 1, 2 bal olan ölkələrdir. Ən pis göstəricisi isə 7 balla dəyərləndirilən ölkələrdir. Azərbaycanda deməli mülki hüquqlar 6 balla dəyərləndirilib. Sivil siyasi hüquqlar isə 7 balla. Təsəvvür edirsiniz, şimal
Şimali Koreya hər iki göstəriciyə görə 7 bal alıb və Azərbaycanda siyasi hüquqlara verilən dəyərlə Şimali Koreyada siyasi hüquqlara verilən dəyər eynidir. Azərbaycanın vəziyyəti Belarusla eyni dəyərləndirilib. Yəni mülki hüquqlar 6 balla, siyasi hüquqlar 7 balla. Və nəticədə toplam Azərbaycan 6.5 bal alıb. Ancaq gəlin yenə də müqayisəni mənə gəlir ki, ən düzgün müqayisə Gürcüstan və Ermənistanla qonşularla aparmaqdır. Deməli Ermənistan mülki hüquqların müdafiə vəziyyətinə görə, durumuna görə 4 balla dəyərləndirilib, Azərbaycan 6 bal idi. Siyasi hüquqlara gəlincə 5 balla dəyərləndirilib, Azərbaycan 7 balldır. Gürcüstanda hər iki göstərici 3 balla dəyərləndirilib. Qafqazda yeganə ölkədir, azad olmayan yeganə ölkə Azərbaycan hesab olunur. Bəli, yeganə Ermənistan qismən azad ölkələr sırasına daxil edilib, Gürcüstanın vəziyyəti isə tamamilə fərqlidir, yəni kifayət qədər yaxşı bir göstəricisi var. Və belə olan halda biz hansı təzyiqlərdən danışa bilərik? Yəni, bugün Azərbaycana hansı təzyiqlər var? Azərbaycana pul istəmirlər, zaten Azərbaycanın maliyyə imkanları artıq yox tükənib. Bax, Azərbaycanın Maliyyə Naziri deyir ki, istənilən ölkəyə kredit verə bilərik. Və yəni bunun qarşılığında heç bir gün keçməmiş Gömrük Komitəsinin sədri Aydın Əliyev bildirir ki, bəli, biz Beynəlxalq Valyuta Fondundan və Dünya Bankından 4 milyard pul istəmişik. Yəni, bu artıq Azərbaycan hökumətində olan vəziyyəti nə dərəcədə kritik olduğunu göstərir ki, yəni hökumətin iki təmsilçisi bir neçə saat ərzində bir-birini təksib edirlər. Və belə olan halda Azərbaycanın maliyyə vəsaiti tələb etmirlər. Azərbaycan ərazilərində heç kimin gözü yoxdur. Azərbaycanın ərazilərində ABŞ-ın, Avropa Birliyinin gözü yoxdur. Azərbaycan ərazilərini işğal edən Rusiyadır, Ermənistandır. Belə olan halda Qərb, Amerika Birləşmiş Ştatları, Avropa Birliyi Azərbaycana nə istəyir? Deyirlər, insanlarına hörmətlə yanaş, insan hüquqlarını qoru, vətəndaşı normal rifahla təmin et, normal ləyaqətli həyatının, həyat şərtləri ilə təmin et. Yəni, bunu təzyiq mi adlandırmaq olar? Bu, mənə elə gəlir ki, birgə yaşayışın əsas şərtlərindən biridir və Avropa Birliyi də istəyir ki, özünün cənubi şərq sərhədlərində yerləşən bir məkanda, Cənubi Qafqazda sabit, inkişaf etmiş, stabil bir ölkə ilə qonşuluq etsin, o ölkə ilə dostluq münasibətlərini inkişaf etdir. İndiki vəziyyət isə təbii ki, Azərbaycanı xaos aparır, qarşı durmaya aparır və Avropa Birliyi öz qonşuluğunda belə bir ölkənin olmasını arzulamır və bu da başa düşülən. Təşəkkürümü bildirəm, Gültəc xanım. Mövzular çox idi. Çox təəssüf ki, vaxtımız burada yekunlaşır və biz burada müzakirəni dayandırmalıyıq. Bir daha təşəkkürümü bildirəm. Təşəkkür edirəm, mən də dəvətinizə görə sağ olun bir daha. Qonağımız aktual verilişindən. Bugünkü qonağı siyasi şərhçi Gültəkin Hacıbəyli idi aktual verilişi. Bugünlük efirdişini dayandırır. Yenidən görüşmək ümidi ilə salamat qalın.